Yaşının tesbiri var ne hali Sözümle seyran cahıcın hayali İlka qatıbanın ayrı da hali 450 bin de orada ne hali Əsab-ı kəhmən görünür həvali Kestiqi Quran ve Ali Diyali Sözde təfəngi yaz fikirləşirsən Aşkınan bu söhbətə mahir Peyyəmbərin təxəllüsünü müzəkkir Mənası zikredən deməkdir şair Fəzəkdirində mən ən də müzəkkir Qaşiyyə suresi ayə 21 Eşq-i ilahiyyat fikirləşirsən Sözlərin uzlaşmadı eyni bəndə Bilir həyat hökmünü şərti bəndə Tanrı verimdir bizə ismi bəndə